Xalq artisti Nasibəri Dostəliyeva bugündən sonra yalnız sosial verilişlərə qatılacağını açıqlayıb. Müğənni bu dəfə Səni Axtarıram proqramında qonaq olub. Dostəliyeva ötən il dünyasını dəyişən oğlu Əlidən danışıb. O, övladının son sözünü xatırlayaraq bunları söyləyib. Son nəfəsində iki kəlmə söz dedi. Başını qucağıma aldım və sığalladım. Həkim dedi ki, dəyməyin, son sözünü desin. Dedi ki, haqqını halal et, sən mənə çox əziyyət çəkdin. Bir də onu dedi ki, səni sevənlərin gözünü yolda qoyma.